Rəhman və Rəhim olan Allahın adı ilə. Ey aləmlərin Rəbbi olan Allahım, bu gün də sənə qul olaraq əl açırıq. Bu gün də bütün şərləri bizdən uzaq eylə. Heç ummadığımız bəlalardan bizləri qoru. Xoşbəxtçiliyi, hüzuru, sevinci xeyirli bir şəkildə bizlərə ehsan eylə və bizləri sevdiklərimizdən ayrı salma. Sən bizlərə rəhmətinlə və mərhəmətinlə müamilə eylə. Ya Rəbbim, sən bizləri razı olduğun qullarından eylə. Ey ruzi və hacət qapılarını açan Rəbbimiz, biz qullarına ruzi və fəzilət qapılarını aç, bəlalardan bizləri qoru. Bütün xəstəlik və mərəzləri üstümüzdən götür. Dünya və axirətdə qarşılaşacağımız müsibətlərin hamısını bizdən uzaqlaşdır. Allahım, səndən dəyişməyən iman, tükənməyən nemətlər və bir də Həzrəti Muhammədlə birlikdə ən uca əbədi cənnətdə olmağı diləyirəm. Amin.